Pensiyə kapitallarının istifadə imkanları bir sıra digər ölkələrdə tətbiq olunur. Ötən gün Milli Məclisi müzakirələrində Singapur və ABŞ modelini qeyd etdim. Bu modellər bizim ölkə üçün daha uyğun modellər hesab oluna bilər. Digər ölkələrdə də həmin modelləri öyrənib tətbiq etməyə çalışırlar. Bu sözləri millət vəkili Vüqar Bayramov bildirib. O əlavə edib ki, bu modelin özəlliyi ondan ibarətdir ki, vətəndaş kapitalının bir hissəsini istehlakı üçün istifadə edə bilir. Yəni, vətəndaş 65 yaşı gözləmir. Eyni zamanda kapitalın bir hissəsini 65 yaşa saxlayır. Bu deməkdir ki, misal üçün, vətəndaşın 50.000 manat kapitalı varsa, həmin kapitalın yarısını 65 yaşı tam olmadan xərcləmə imkanına malik olur. Bir məsələni də qeyd edim ki, vətəndaşın nə qədər uzun yaşamağının onun pensiya məbləğinə adiyyəti olmur. Pensiya məbləği vətəndaş daha çox yaşadıqca artır. Kapital pensiya məbləği müəyyənləşəndə lazım olur. Bundan sonra kapital anlayışı olmur, çünki pensiya indeksləşdirilərək artırılır. Yəni, vətəndaş nə qədər çox yaşayırsa, onun pensiya məbləği o qədər artır. Hesab edirəm ki, kapitalın bir hissəsinin istehlakı üçün istifadə imkanları yaranmalıdır. Əgər vətəndaşın kredit borcu varsa və ödəməkdə çətinlik çəkirsə, o zaman həmin kapitaldan istifadə edib xərcləri ödəmə imkanı yaradılmalıdır.